Kanal 13 olarak Gazi ve şehit ailelerin evinden reportajlarımıza devam ettiririk. Bugünkü kahramanımız Suqovşan istiqamətində 4 güllə yarası ilə ağır yaralanan Dövlətov Elbrusdur. Əməkdaşımızla söhbət zamanı Elbrus bildirir ki, torpaqları işğaldan azad etdikləri üçün yaralı olmağa heç yadına düşmür. Çünkü döyüşə girəndə son damla qanına qədər döyüşəcəyini özünə söz vermişdi. Ali başkomandanımızdan bu komandanı gəzdirdik qabağa getmək üçün. Ayın 27-ci nə tərif edirlər, gəlisiz qabağa, sevindik hamımız. Hamımız sevinə getdi, şükür Allah'a. Birinci Muruf tarafından getdi, Kəlbəcər tarafta. Sonra getdi Talışkəndə. Orada düzdür, şəhidimiz de oldu, yaralımız da oldu. Yaralandığım yer Suqovşan olub, Malagiz adlandırdılar birinci oranı ermənilər. Getdik oranı, orada onların şeyinə düşdü Puskuya. Maşının içindeydik, gelirdik. Meşe idi, karanlık da düşmüştü. Akşam çağıydı. Duman da oturmuştu, yağış da yağmurdu. Gelirdik de. Bir de gördük ki, zip çıxdılar maşının qabağına. Maşını saldılar pusuya. Neyse, atışma oldu. Ben de orada yaralandım. Oradan da qaytardılar ben dala. İki tane dizimden güllə yarası, bir de kürəyimden. Yaralı uşaqlar da vardı yanında. Onlar kömək elədi, sağalsın. Qanın qabağını kəsdilər, qoymadı. Qan axmaq olsun. Sonra bizim tank geldi, rast geldi bizə. Sağ olsun, çıxartdı bizi oradan, qaytardılar da. Hamının tək fikri var idi, geçsin Şuşada, Laçında, oradan evinə zəng eləsin, desin ki, bəs qalaba çalmışıq, gəlmişik, çıxmışıq buralara kimi. O da şükür Allah'a, hamı getdi, arzusuna çatdı. Düzdür, eş yoldaşlarımdan şəhid olan da var idi, Allah rəhmət eləsin hamısına. Yaralarımıza da şəfa diləyirəm Allah'tan. Düzdür, yaralanmışam, həkim nəzarət altında indi də qalıram. Yəni, yenə də komandanız baş, Komanda versək, qabağa getməyə yenə hazır. Düzdür, sağlamlığımı ola bilər itirmişəm ama birinci demək istəmirdim. Nəsə, yaralı yoldaşlarım da vardı yanında. Dedilər ki, bəs zəng elə denən ki, bəs yaralıyım da. Demək ilə ki, tam məsəl üçün vurulmuşam ağır vəziyyətin dəyəminə bilinə. Denən ki, yaralıyım. Zəng elədim, dedim ki, bəs ayağımdan yaralanmışam. Birinci demədim, belimdən də yara var. İki dənə dizimdən. Nəsə, öyrəşdirə, yavaşca dedim. Qazimizin yaxınlarına olan Valeh bəy qeyd edib ki, vətəndaşlar qazilərə, şəhid ailələrinə çox isti münasibət göstərir və bu da hər bir döyüşçün ailəsinə qurur hissi verir. Cəmiyyətdən demək olar ki, razılıq var, Cavid, amma bir-iki kiçik nüansı çıxmaq şərti ilə yaxşıdır qazilərə münasibət. Qazilər qəhrəmandır da, onların başına dönərəm. Onların o qədər mən xətrini çox istəyirəm ki, inan ki, onlara bilmirəm necə təşəkkür edirəm, onlara necə sağ ol deyim. Mən bir qazinin yanına getmişdim. Yəni, mən deyirəm ki, WhatsApp-da deyir ki, gəldin, nə bilim, əziyyət çəkdin. Deyirəm ki, qardaş, əziyyət deyil də borcdur. Deyirə, sən mənə borcun yoxdur. Deyirəm, qardaş, sizinki xidmətdir, bizimki borcdur. Mən borcda hesab edirəm sizlərə özümü. Yəni, ola bilərdi ki, mənim də xidmət dövrümdə bu müharibə başlaya bilərdi. Biz də yəni, ön cəhbədə olmuşuq özümüzə görə. İndi də gözləyirdik, hər zaman hazırdıq. Yəni, səmimiyyətdən danışıram da mən. Yəni, bizimki, mən boğazdan yuxarı danışa bilmirəm. Nəyə gücüm çatır, onu deyirəm. Hazır idim hər zaman. İndi yaxşı uyğunluğuna görə müharibə o həddə çatmadı bizi çağırsınlar. Yəni, mən bu müharibədə bir də Cavid bir şey gördüm. Bütün şəhid ataları bir-birlərinə oxşuyurdular. Bütün qazilər bir-birlərinə oxşuyurdular. Və şəhidlər mənim düşüncəmə görə bir-birlərinə oxşuyurdular. Mən bütün qazilərlə danışanda, onları dindirəndə, onları çox qeyrətli, mərifətli, ləyaqətli gördüm. İnsanlar hamısı elə bil ki, onları bir evdə tərbiyə eləmişdilər, bir evdə onları böyütmüşdülər. Mən belə gördüm.